Bəli, hər vaxtınız xeyir olsun, əziz və hörmətli həmyerlilərimiz, dostlarımız, qardaşlarımız. Fariz Mütliyev, Təqdimidir. Sabahki kiçik toyumuzun təməlidir, düğünləri hamımız bir ağızla Valeh müəllimə göz aydınlığı verir. Gözün aydın olsun. Gün o günlər olsun ki, bundan da artıq sənətkərlər sənin bax bu gözəl nəvənin böyük toyuna çıxış edəcəklər. Əzdəl bir adamla dostluq eyləsən, onu çəksən imtihana yaxşıdır. Baxdın, gördün, ilqarına kəc oldu, ona tapsan bir bahana yaxşıdır. Hər kimsə də olsa lütfədən halal, şirin ləhcə, xoş sədaqət, gül cəmal, mərifətli, qanacaqlı gül cəmal, kim də olsa bu nişanlı yaxşıdır. Zeynin sözləri aşkar olar, qanana nəsiyyət yavgar olar, çox gülüb danışmaq deyilmər olar, doğru gülər hər insanı yaxşıdır. Bəli, mən başda Valeh müəllim olmaq istəyirəm, onun evlatlarını da təbrik edirəm, evlatlarına da göz aydınlığı verirəm. Amma nəvə çox şirin olar, Valeh müəllim. Devlətdə dəvədir, evlatda nəvə. Nəvənin nə gözəl urusu varmış. Amma qocalanda bilirəm ki, mən ərimdən evlat yox, nəvə varmış. Öküz balalar təşkilatını qoşa. Hərdən o ağlayır, mən zarıyıram. Onun gözlərinə baxanda inanı, hey, gəçli illərimi xatırlayıram. Hərdən çürkürsünüz mənim Hasanı, başıma gözümə yaman dar çəkir. Amma bir də kəlmə nənə, baba deyəndə, elə bir sinəmə sayıram. Qoy nəvə səsinə, körpə səsinə, hər birinizin sinəmizə sayıram. Bir daha mübarək olsun. Yaxşı xoş günlər olsun, xoş güzəranlarımız olsun. Aşıq qardaş, qələmlərin mübarək. Əvvəl-əvvəl bir həqiqət söz oxu. Divanı təcrislə yeri meydana aşıq hər kəlməni inci kimi diz oxu. Çar köynəklə telli sazını, gül açdır yurdumun bahar yazını, nəbi kimi çək həcərin nazını, qartal kimi zirvələrdə söz oxu. Qurğuna məzəldən baş sarıt elə, vətən laylasıdır xoş gəlir elə. Oynaya-oynaya həm gülə-gülə, könüllərdən könüllərə gəz oxur. Allah mübarək eləsin məclisimizi. Ayda, sadəram. Bildiyiniz kimi, Aşıq Qalim. Ha, bənim. Çox hürmətli, hamur şirinliyi hamınız tanıyırsınız. Çox yaxşı, onu tanımayan var mı gedirmək istəyirəm? Mən ellər qardaşımə can sağlı var diyorum, hamur şirinliyi Əhməd Çakir. Bakı cəhərdən gəlir. Özünüz də bilirsiniz ki, Şinik mahalındandır, Şinik qərənələrinin müəllifidir və bizim çox hörmətli qarmon ustamız. Əvvəl də sazla qarmonu sildir eləyən bu kəndin hörmətli oğlu Rafiz qardaşımızdır. Hoş gəlib, Bakıdan gəlib, o da gəlib. Və bizim, bir də bizim çox hörmətli Lətfə Çeşməli Ərəb Zəngi. O da dəvət çəkir. Ellər qardaşımız dəvəti ilə ilki məclisə buyurur. Lətfə Çeşməli, hoş gəlir, sağa gəl. Aşıq gəlir, şirikli. Mənim qardaşım Zürxay müəllim, o da qarmı ustasıdır. Düğünləri haradasa dörd dənə qarmı ustasıdır. Allah hər birinə can sağlığı versin. Rafiz sağ olsun ki, özünüz bilirsiniz, ən birinci dəfə Rafiz qarmonla sazı sildirir. Bir-birinə də yaraşır. Amma ona gözəllik verən, gözəl şinik tərənələrin ifaçısı, onun yaradıcısı, hamı şinikliyə günləri ona görə zəhmət verdi ki, Rafiz müəllim yol gəlib Bakıdan, bir də bizim gəlsin, sonra bizə də kömək eləyər.
xətrinə çəkir. Səni quran bu arzular, görün qalsın başamağa. Oğlanla qız tez oynasın məclisində qoşamağa. Qolların başdan başa, qoy bədənsin al qumaşa. Bax, belə qonaqlara deyək yaşa, dəvət edək aşamağa. Dəvət edək aşamağa. Hər birinizin ünvanınıza belə ziyafət qalın. Nəyin əzizləri?